özlərinə zülm edənlər barəsində çəkilən məsəl necə də pisdir. Allahın doğru yola yönəltdiyi kimsə doğru yoldadır. Onun sapdırdığı kimsələr isə ziyanə uğrayanlardır. Biz cinlərdən və insanlardan bir çoxunu cəhənnəm üçün yaratdıq. Onların qəlbləri vardır, lakin onunla anlamazlar. Onların gözləri vardır, lakin onunla görməzlər. Onların qulaqları vardır, lakin onunla eşitməzlər. Onlar heyvan kimidirlər, bəlkə də daha çox zəlalətdədilər. Qafil olanlar də məhz onlardır. Ən gözəl adlar Əsma-i Hüsnadır. Allahındır. Onu bu adlarla çağırıb dua edin. Onun adları barəsində küfr edənləri tərk edin. Onlar etdikləri əməllərin cəzasını alacaqlar. Yaratdıqlarımız içərisində bir zümrə də vardır ki, onlar insanları haqq yolə aparır. Ədalətlə hökm edirlər. Ayelerimizi yalan hesab edenleri